Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Akademik Ramiz Mehdiyev Rusiya Dövlət Dumasının deputatı, Rusiya Liberal Demokrat Partiyasının sədri Jirinovskinin Azərbaycana qarşı fikirlərinə xeyli müddətdən sonra cavab verib. Akademikin Dağıdıcının Mənəviyyatsız Missiyası adlı cavab məqaləsi Rusça qələmə alınıb. Müəllif Jirinovskinin sözlərinin 2 həftədən çoxdur müzakirələrə səbəb olduğunu bildirib və onun cəmiyyətdə heç vaxt ciddi şəxs olmadığını vurguluyub. Siyasi şovmen ampulasında olan Jirinovskinin növbəti dəfə qalmaqal yaratmasına diqqət çəkən Mehdiyev, Jirinovskinin indiki halda özü də anlamadan Rusiya hakimiyyəti haqda mənfi obraz yaratdığını bildirib. Jirinovskinin sözlərindən belə çıxır ki, Rusiya postsovet ölkələrində dəyənəkli jandarm rolunu icra edir. Bu ölkələrdə Rus əskərlərinin süngüsü ilə rejimləri müdafiə edir. Jirinovski bu sözlərlə faktiki olaraq Qərb güc mərkəzinin Rusiyanın açıq və kobud şəkildə suveren ölkələrin daxili işlərinə müdaxilə etməsi barədə rəyini təsdiqləyir. Akademik bildirir ki, Jirinovski bununla Qərb ölkələrinin Rusiya haqda rəylərini bir tərəfdən tərifləyirsə, digər tərəfdən Kremlin elan etdiyi siyasəti məhv edir. Niyə Jirinovski Azərbaycanda anti-Rusiya ovqatını körüklüyür? Məgər anti-Rusiya qüvvələrin hakimiyyətə gəldiyi Gürcüstan, Ukrayna və Moldova Jirinovskiyə dərs olmadı? Rusiyadakı tarixi diktatura barədə Lermontovdan, Pushkindən stat gətirən akademik işğal bir dövlətin tərkibində olmaq məsələsinə də dolayısıyla toxunub və Rusiyanın 250 ildən çox Qızıl Ordanın tərkibində olduğunu Jirinovskinin yadına salıb.